Əgər bugünkü dinamika qalarsa, nəinki karantin müddəti uzadıla, hətta sərtləşdirilə bilər. Bu sözləri Nazirlər Kabinetinin sözcüsü İbrahim Məmmədov operativ qərargahın bugün keçirilən mətbuat konferansında deyib. O bildirib ki, bu hazırki statistikaya görə gəlinən qənaətdir. Karantin rejimi qaydaları bu şəkildə pozulmaqda davam edərsə və yoluxma halları bu cür olarsa, karantin rejimi uzadılacaq və hətta sərtləşdiriləcək. İbrahim Məmmədov vətəndaşları maksimum karantin şərtlərinə əməl etməyə çağırıb.